Salam dostlar, sizinlə mən Cüngiz Məmmədov və bu videoda sizdən sadəcə bir neçə şey soruşmaq istəyirdim. Birincisi, videoları nə haqqında çəkim? Yəni, əvvəlki kimi yalnız tutoriallar, maraqlı məlumatlar, yoxsa yeni bir ideyalar falan var? İki, yəni, hansı tezlikdə çəkim? Yəni, həftədə neçə video və necə ümumiyyətlə yəni, izləyən varsa? Üç, xəyiş edirəm, yəni, ümumiyyətlə izləyənlər varsa mənə Facebookdan və YouTube-dan şərhlərdən bildirsinlər. Sadəcə bilmək istəyirəm, neçə daim izləyici var. Və dörd, dəstək olmaq üçün videonu paylaşıb dostlarınızı dəvət edə bilərsiniz. Ciao!